İbrahim ən böyük ədədi qurbanlaşdırdı. Aha sən indi zərə atırsan, indi nurlan yazı qurbanlaşdırır. 3-dür. 6, 3, 2, ən böyük ədəd. 632 min. Bir dəfə atırsan, İbrahim təsindən. 6, 6, 1. Ən böyük yuvarlar. 600 min oldu. Aha, 6 min toplayın, 20 milyonu çeşdirmeyin. İbrahim çömeği yaz, altından toplayın. Toplayın. Təhlikdən başlayın. 0, 0, 0, 0, 0, nöqtəsini qoy. 0, 0, 10, 1. Bəli, bu cüklü yaldır şey milyonu çeşdirin. 50, 100 gəlin. Aha, 50, 5, 3, 1. Yusuf yazırsan, ən böyüyün yaz. Mümkün olan ən böyüyü. 5, 3, 1 idi. 531 min. 50 sen at. 531 min. Neçə? 6, 5, 3. 6 min. 653. Yuvarlaklaşdan böyük mərtəbiyə. Ha, Yusuf, 5 dəyişmədi. 5, 100 min. Gəlində Yusuf sen atırsan. Ha, yavaş. Bir dəfə də, yavaş. 6, 3, 2, 50. 6, mini sınıfı. 632 min. Yusuf, bayaqdan atmalıydın. At, tez. 5, 5, 1. Aha, ən böyük mərtəbiyə yuvarlaklaşdırın və toplayın. 600 min. Bəli, çeşitlər toplayın. Toplayın, tamam. Yusuf 50, 1 milyon, 100 min. Əyləşin. Zeynep Ayla, gəlirsiniz. Zeynep Ayla, gəlirsiniz. 3, 2, 1. Aha, Zeynep yazın. 6, 2, 2. Aha, təqribə yuvarlaklaşır ən yüksək mərtəbiyə. 300 min. Aha, gəldi. Zeynep, Tulla, ameliyat görüşməsin. 6, 3, 3. 6, 3, 6, 6, 6. Zeynep bir dəfə də. 6, 5, 1. Ən yüksək mərtəbiyə yuvarlaklaşdır. 600 min. Ama topla. 900 min. Təhsil 2 milyonu çeşməsin. Əyləşin. 542 min. Bir dəfə də təhliyyat. O yazana qədərsiniz atın içində zərin. Aha. 342. Niyə yazdın 342? Ən böyük ehtimal yazmasın. 432. 432. Yuvarlaqlarsın ən yüksək mərtəbiyə. Ən yüksək mərtəbəsi 100 minlik. Aha. 5-dən sonra 4 dayandırılınca 500 mində də qalır. Aferin. Növbəti. Nuray. Düşən rəqəmlər 3, 6, 3. Ama ən böyük ehtimal. Ən böyük ədəd neçə olub? 6, 3, 3. 633 min. Bir dəfə də at Nuray. Aha. 6, 3, 1. Yenə ən böyük. 631. 631. Ən yüksək mərtəbəsində yuvarlaqlaşdı. Bəli. Oldu neçə olur? 6-dan sonra 3 dayanırsa 600 mində də qalır. 600 min. Haydi toplayın. 500 mindən 600 min. Alfalda da yazıb toplaya bilərsiniz. Təhlikdən, təhlikdən, təhlikdən. 0, 0, 0, 0, 0, 11. Oxuyuruq. 1 milyon, 100 min. Aferin, alqışlayın milyonu çək. Ən böyük, aha, 442 min. 322, 99 rəqəmi hazırlaya bilərsiniz. 322 təqribən bərabər ən böyük mərtəbə vahidinə 400 min. Aferin, indi dəyişin yerləri. Qaldı. Neçələr? 6, 3, 2, aha. 6, 6, 4, 7, 4, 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 1 milyon oldu mu? Alkışlayın kızlarımızla geçti. 6, 3, 3. Ramin'in en yüksek mertebe vahidine yuvarlaklaştı. En yüksek mertebe vahidi altına kaç seç? Fertli gösterir. Hayır. Ramin'in sen atırsan zelde telesme, yere düşmesin. 6, 43, 2000. 642 min. Aha, yaz Ramin at. 6, 6, 2. 662. Yuvarlaklaştı Ferdi en yüksek mertebeye. 600 bin belli. Ferdi'nin 400 binden 600 binin zemini tapın. Aha, toplayan ne kadar elir Ferdi? 1 milyon elir. Belli, alkışlayın 1 milyona satan yoldaşlarınızı. Ayan. 550. 551 min. Of ayın. 621. En yüksek mertebiye. 600 min. Ateşin yerleri. 650 min. En yüksek mertebesi. Wow. En yüksek ederde alan. Toplayan onları satıp açmayla toplayan tehlikle. 1 milyon. 300 min. 600 min. En böyük ederde alan. Kendin atırsan. 662 min. 662 min. Aha, hadi oku. 411. En yüksek mertebe yuvarlaklaştıra. Neyse, aferin. 700 min. Evet, böyle dans. Ayaz, 700 min yaz. Silo tarafı 700 min yaz. Şşşt, Ayaz. Silo da 700 min yaz. Silah mısın sen? Ayaz, 700 min. İndi Halil sen yazırsan, Ayaz sen canat. Neyse, oku. 332 min. Bir defa dağıt. Aha. 311. 311. Halil en yüksek mertebeyi yuvarlaklaştır. 300. Belli toplayanda da 1 milyon. Belli alkışlıyoruz milyonçularınızı. En çok pahalı galiba olacak. 643 min. Aha. 643 min. 655. Aysel en yüksek mertebeyi yuvarlaklaştır. Düz yok. Tekrar bir beraberliği olmalı. Aha. Olur Aysel. En yüksek aha. Yuvarlaklaştıran da 600 min. İndi değişiriz. Zerra yazırsan. Zerler atırsan. Oxu, 631, 1 min, ən böyük ədədi düzəltməli. Bir dəfə daha təhsil, təhlükəsin üçün. Baş, aha. 400, 441, 441. Təqribən bərabərdir, ən yüksək mərtəbə vahidinə yuvarlaqlaşdı. 600 min. Zəmin tapırsınız qızlar. Cavab, 1 milyon, 200 min. Bəli, minniyəcə milyonluğu keçindəcə raf verir sizə də qızlar. Yaxşı qızlar, indi belə eləyirik. Mən milyonu keçən milyonçuları çağırıram lövhəyə və ən yüksək qalxal toplamışlığımız qayb olur. Şahid Zəfər, milyonu keçənlər. İbrahim Nurlan, hamı özü tütünlə yan yana dursun. Yusuf ve Ali.
Nuray və Məhərrəm, Xədicə. Fərid Ramin. Duyğu Xədicə. Ayan Xədicə. Hamı parası ilə yan yana dursun. Sonra Xəlil Ayaz. Xəlil Ayaz, Zeynəb və İstək. Hesablamada hamımız milyonu keçənləri özünüz alqışlayın. Hamı keçib, bəli. Milyonu hamı keçdiniz, özünüz alqışlayırsınız, milyonu əldə edirsiniz. Amma mükafat ən yüksək xal toplayan cütlüyümüz Ayan və Sadılova Xədicə ortaya gəlin alqışa. Nə qədər xal toplamışsınız? 1 milyon 300 min xal toplamışsınız. Aferin sizə.